Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Yeni bir mənzilin çıxdı satışa Xırdalan şəhərində Heydər Parkı ilə üzbəüz yerləşən bir kompleksdir. Abşeron City yaşayış kompleksi. Elit komplekslərdən, baxımlı komplekslərdən biridir. 16 mərtəbəli yaşayışlı binadır. Mənzilimiz ikinci mərtəbədə yerləşir. Mətbəx ilə çəkilişə başladıq. Mətbəx mebeli qurulu şəkildədir. Mənzil yeni təmir edilib, təmirdən sonra yaşayış olmayıb. Bura mənzilimizin bir yataq otağıdır. Böyüklər üçün nəzərdə tutulub. Ümumi sahəmiz 70 kvadratdan ibarətdir. Sənəd şirkət daxili müqavilədir. Sənədləşmə daxili qiyməti açıqlama bölməsində qeyd edəcəyik. Bura mənzilimizin giriş hissəsidir. Giriş qapımız. Metlaq olan yerlər isti döşəmədir. Burada uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Özünün pəncərəsi dəhlizədir. Bura bizim qonaq otağımızdır. İki otaqdan üç otağa təmir edilmiş bir mənzildir. Ətraflı məlumat almaq üçün mənzil haqqında bura isə sanitar qovşağımızdır, tam təchizatlıdır. Asma tavanında isti döşəmədir, duş kabinəsi üçün yer nəzərdə alınmışdır. Mənzil haqqında daha ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın, videonu bəyən, rəylərinizi yazın. Satışda mənzil mülkünüz varsa bizlərə müraciət edin, satışına qısa bir müddətdə yardımcı olaq. Bu günlük bu qədər. Sağ olun, yeni çəkilişlərdə görüşənə qədər.